Salam, hər vaxtınız xeyir. Suraxan rayonu 285 nömrəli tam orta məktəbin biologiya müəllimi Səfurə Rəhimova. Bugün yuxudan danışacağıq. Hər insan öz həyatının üçdə bir hissəsini yuxuda keçirir. Yuxu insana qida və su kimi lazımdır. Əgər hər hansı bir insan 3 sutka ərzində yatmırsa, onun diqqəti və yaddaşı pozulur, emosiyaları zəifləyir, əmək qabiliyyəti aşağı düşür. Yeni doğulmuş uşaqların sutka ərzində yuxusunun zamanı 21 saata, 6 aydan 1 yaşa dək uşaqlarda 15 saata, 4 yaşlı uşaqlarda 12 saata, 10 yaşlı uşaqlarda 10 saata, 14 yaşlı uşaqlarda 8-9 saata, yaşlı insanlarda isə 7-8 saata bərabər olmalıdır. İnsan yaşa dolduqca yuxunun davam etmə müddəti dəyişir. Yuxu insanın dövrü olaraq baş verən funksional vəziyyətidir. Bu zaman onun məqsədyönlü fəaliyyəti və ətraf mühitlə aktiv əlaqəsi olmur. Yuxu zamanı beynin aktivliyi azalmır, lakin beyin öz işini yenidən qurur. İnsanda yuxu normal fizioloji prosesdir. Onun müddəti insanın fizioloji vəziyyətindən və yaşından asılı olaraq dəyişir. Yuxu fazalara bölünür. Orta yaşlı adamlarda 7-8 saatlıq yuxu 4-5 sikldan ibarət olur. Hər sikl 2 fazaya, ləng və tez fazalara ayrılır. Ləng yuxu fazası insan yatarkən başlayır və 1-1.5 saat davam edir. Bu zaman maddələr mübadiləsinin intensivliyi azalır. Əzələlər boşalır, ürək, tənəffüs və həzm orqanlarının fəaliyyəti zəifləyir, temperatur aşağı düşür. Tez yuxu fazası ləng yuxudan sonra başlayır və 10-15 dəqiqə davam edir. Bu zaman daxili orqanların aktivliyi güclənir, nəbz vurğusu, tənəffüs hərəkətləri artır, bədən temperaturu yüksəlir, gözü hərəkət etdirən əzələlər, mimiki və ayrı-ayrı əzələlər yığılır. Səhərə yaxın tez yuxunun müddəti artaraq 20-30 dəqiqəyə çatır. Tez yuxu müddətinin uzanması yuxudan oyanma anında orqanizmin funksiyalarının fəallaşmasına səbəb olur. Yuxunun fizioloji təbiəti. Beyin kütüyündə elə mərkəzlər var ki, yuxu, ayıqlıq və yuxuda ikən hərəkətlərin tormozlanmasına cavabdehdir. Məsələn, ayıq halda olan pişiyin yuxuya cavabdeh olan mərkəzini qıcıqlandırdıqda o büzüşərək yatır. Ayıqlığa cavabdeh hüceyrələri qıcıqlandırdıqda isə pişik oyanır və qulaqlarını şəkləyir. Yuxuda ikən hərəkətlərin tormozlanması mərkəzinin hüceyrələri dağıldıqda onlar gördükləri yuxunun hərəkətlərini təkrar edir. Yuxu görmə. Yuxu görmə zamanı, görmə sistemində əmələ gələn oyanma beynin qabığının ən səp ayına gəlir. Nəticədə burada olan sinir hüceyrələrinin fəaliyyəti artır. Nadir hallarda yuxular eşitmə, qoxu və başqa duyğularla əlaqədar olur. İnsan həm tez, həm də ləng yuxu fazalarında yuxular görür. Tez yuxu fazasında görülən yuxular adətən əfsanəvi yuxular hesab edilir. Ləng yuxu fazasında görülən yuxular isə real həyata yaxın və az emosional olması ilə fərqlənir. Müəyyən olunmuşdur ki, yuxu görmənin xarakteri adamın keçirdiyi hisslərdən və gün ərzində baş vermiş hadisələrdən asılıdır. Yuxunu pozan amillər. Parlaq işıq, səs-küy, müxtəlif qoxular, daxili orqanlardan gələn siqnallar, məsələn, mədənin ac olması və ya sidi kisəsinin dolu olması kimi səbəblər yuxuya mane olan əsas səbəblərdir. Az hərəkət etmək, gün ərzində yorulmamaq da yuxunu pozan amillərdən biridir. Yuxu pozulmasına səbəb olan digər amil, müasir həyatda informasiya vasitələrindən çoxlu məlumatların alınması beynin yüklənməsidir. Yuxunun gigiyenası. Sağlamlığın və iş qabiliyyətinin saxlanılması üçün insan yuxunun müddəti və şərtlərinə qoyulan gigiyenik tələblərə əməl etməlidir. Yemək yuxuya 2-3 saat qalmışdan gec olmayaraq yeyilməlidir. Fiziki və zehni işlərlə yuxu qabağı məşğul olmaq olmaz. Yatmazdan əvvəl hava almaq, ilıq vanna qəbul etmək və ən başlıcası isə çox yeməmək məsləhət görülür. İndi isə gəlin birlikdə öyrəndiklərimizi təkrar etməyə çalışaq. Yuxuya mane olan amilləri sadalayın. Yuxuya getməyə kömək edən amilləri sadalayın.
ləng yuxu fazasına aid olanları seçin. 1. Orqanizmin bütün sistemlərinin fəallığı azalır. 2. 10-15 dəqiqə davam edir. 3. Əzələlər yığılır. 4. Bədən temperaturu aşağı düşür. 5. Əzələlər boşalır. 6. Bədən temperaturu yüksəlir. 7. Orqanizmin bütün sistemlərinin fəallığı artır. 8. 1-1,5 saat davam edir. Cavab 1, 4, 5, 8 Sualları rahat, köməksiz cavablandıra bildinizsə, çox gözəl. Yox, əgər çətinlik çəkdinizsə, onda dərsi bir daha yenidən izləyin. Hələlik, yuxunuz şirin olsun.